özünü dərdə salasan, təkəbbürlə, həsrət çəkməklə, onsuz da var, artırma həyatında. Artırma, olan çətinliklərdən bəhrələn, olan çətinliklərdən faydalan və ləzzət al. Çətinliyi bir söz nə üçün nəzərdə tutulub? Yadınızdadır, Məhərrəm ayında mən danışırdım. Səbr haqqın. Çətinliyi səbrlə şirin olmaq üçün yaranır. İnsanın çətinlikdən ləzzət alması üçün çətinliyi nəzərdə tutulub. Bu, həyatın fəlsəfəsidir. Elə şey ola bilər ki, adam çətinlikdən ləzzət alsın. Elə şey ola bilər, yox, elə şey olmalıdır. Yanaşmalarımızı düzəltsək elə olacaq. Çətinliksiz darıxacaq, qorxacaq ki, çətinlik çoxdan da yoxdur. Olmaya nəzərdən düşmüşəm, gözdən düşmüşəm, Allahın gözündən düşmüşəm. Əleyhissalam demir, çətinlik və asanlıqda eyni haldadırlar. Əleyhissalam bir insan belə olar. Eyni halda necə şaddılar. Deməli, belə mümkündür ki, Həzrət Əli deyir. Bunlar belədir. Başına bəla gələndə və asayişdə eyni şad haldadır. Yəni, hadisələrdən asılı deyil. Heç bir hadisə istiraba səbəb olmur. Bizim kimlər bir söz necək? Bizim nastroyeniyamız, rus sözüm dedim bu sözü. Nastroyeni sözü daha yaxşı ifadə edilir də bəzi sözlər var ki, dilimizi düzdür, təmizləyir ondan, amma bəzən ifadə eləmək üçün yaxşı olur. Əhvalımız, bizim əhvalımız hadisələrdən asılıdır bizim kimi insanların. Deyir, əla gündür bugün, nə olur? Bütün şey, hadisələr mənim xoşladığım kimi cəryan eləyib. Məsələn, qazanc nəzərdə tutduğum qədər gəlib. Orada problem həll olub. Bugün şad günüdür bunun. Nə üçün? Bunun hadisələr xoş cəryan eləyib. Bugün pis gündür. Pis gün hansı gündür? Hadisələr istəmədiyi şəkildə cəryan eləyib. Bu çox cılız yanaşmadır. Aşağı yanaşmadır. İnsana layiq yanaşma deyil. Günün yaxşısı pis olmaz. Günü yaxşı eləyən, pis eləyən bizi, bizim yanaşmalarımızdır. Günün yaxşısı pis olmaz. Hadisə sənə hal verib hal almamalıdır. Halı başqa yerdən almalısan. Əl-Əsəl bunu demək istəyir. O nə çox həddən artıq sevin, nə həddən artıq qəmlən. Adamın üzündə olan mimikaları kamera ilə çəkəsən ardıcıl. Görün, ömrümüz ərzində hansı üzlərə düşürük. Amma o gözümüz işıldayan vaxt deməli ki, o sevinməsən yaxşıdır, bu qədər özü öldürüləsə hadisə deyil. Çox sevinmə ki, yersiz, çox da yersiz qəmlənməyəsən. Yersiz sevinc mütləq burnundan gəlir adam. Lazım deyil, hadisə səni bu qədər sevindirsin. Hadisələr səni sevindirməyə layiq deyil. Bəs necə eləyək? Sevinməyək, kədərlənməyək, emosiyasız yaşayaq? Yox, emosiyasız yaşamayaq. Əksinə, şiddətli emosiyalarla yaşa. Sevinc və qəmvi yuxarı şeylərə apar, elə bir yerə apar bağla ki. Sevincin çox olsun, qəmin çox olsun, amma ikisi də ləzzətli olsun. Qəmin də ləzzətli olsun sevincində. Aram ol, aram yaşa onda. Problemlərvi həll elə. Problemlərvi həll elə. Amma vəzifə və əməl elə də problemləri mütləq həll eləmək lazımdır. Amma sarsılma, sarsılma. Məsələ bundur. İmam Baqir ə.səlam uşağı xəstələnmişdi. İmam Muhammed Baqir ə.səlam. Deyirlər ki, özünü oda közə vururdu. Təlaş içində idi imam uşağı üçün. Ora vururdu, bura vururdu. Çox təlaş içində idi. Deyir, uşaq dünyadan köçdü. Uşaq dünyadan köçdü, imam aram oldu, sakit oldu. Dedilər siz ki, bu qədər onun sağalması üçün ora-bura qaçıb təlaş edirdiniz. Dedi ki, bu dünyasını dəyişsə siz nə günə düşərsiniz. Dedi, yo, biz əhl-i beyt beləyik. Lazım olanda təlaş edirik, artıq olandan sonra dayalac yoxdur. Qəlbimiz aramdır. Bu bir həyat tərzidir, yanaşmadır. Vəzifəm o işi həll eləməkdir, amma onun vəfat eləməsi də düzdür, övladı sevir, gözyaşı da tökür Peyğəmbər. Təbii ki, insan ilə ağlamalıdır da, gözyaşı da tökməlidir əziz adamını itirəndə. Bəzi deyilir, bəziləri çıxıb ki, deyir ki, olmaz. Mənə sual verirlər ki, adam ağlaya bilər. Deyirəm ki, insan da kötü deyil axı. Kötü ağlamaz.
Sən hamı kötü olsun, sən kimi elə yaşayış olmaz. İnsan hissi var, övladı dünyadan köçüb, xəstələnib, ağlayar, gözyaşı dökər. Amma aram olar, Peyğəmbər buyurduğu kimi, qəlbim Allahdan razıdır. Yadımdadır, Bəqi qəbristanında, mən demişəm sizə, kövrələndə dedi ki, gözümə əlini söylə, ki, ağlama. Dedim, bir dünyada görəsən, ikinci belə məktəb var ki, adama ağlamağı qadağan eləsin. Hissə hakim olmaq istəyir bu bədbəxt. Bu deməkdir, rizanın mənası budur, ağlama. Rizanın mənası budur ki, qəlbin aram olsun, amma emosiyaların özünü göstərə bilər. Onda emosiyalarda zövq verir insana, hal verir insana. Hələ Aleyhisselamın hədisini axıracan deyim. Gözəl sözdür, bax bu, yadda saxlayın. Bunlar Həzrət Əlinin sözüdür də qaydadır. Buyurur ki, lən tunalu ni'mətin illa bifəraqi uxra. Buyurur ki, bu dünya belə bir yerdir ki, bu dünya elə bir yerdir ki, səndən bir nimət almasa birini verməyəcək. Bax, bunu yadda saxlayın. Nəsə verdisə dünya sənə, mütləq nəyisə alacaq. Bax, bu qaydadır. Bu dünya belədir. Bir neymət sənə gələndə bil ki, biri də getdi. Dünyəvi neymət, dünya neyməti. Almasa vermir. Buna Aleyhisselam buyurur, buna inanın. Çünki məhdud yerdir bura. Hər şeyi verə bilmir. Məhdud yerdir. Mə kulli fərhətin tərhə. Hər xoşluğunun yanında bir sıxıntısı da var. Xaş edirəm tanıyın da yaşadığımız yeri. Tanıyaq yaşadığımız yeri. Hər xoşluğunun yanında sıxıntısı var. Bir şey əldə elədin, bir şey itirəcəksən. Nəyisə verdisə, nəyisə alacaq. Bunu bilin və onda halınız xarab olmayacaq. Deyirsən də, futbol meydanına çıxana oyunun qaydasını başa salırlar ilk növbədə. Sonra təəccüblənmir. Aa, bu nədir? Rəqib məndən topu almaq istəyir. Bu nədir? Bu nədir? Mən belə oynamıram. Deyirlər, sənin ağlın var, sən futbolçusan, gəlmişsən oynamağa, bunun qaydası belədir. Həyatın qaydasını adam öyrənib yaşamağa başlayanda hal xarab olmur. Dünya ilə hal tapma. Kimsə belə danışan qulaq asanda, deyir, onda yıxılaq öləyək. Bəli, mən deyir, qorxulu sözlər danışıram. Deyirəm, qorxulu danışmam, bir reallığı danışıram. O reallıq ki, görürük, bizdən gizlədirlər. O reallıq ki, əldə badə götürüb, deyir ki, səni 100 yaşa və bütün arzuları var çatı, yalan deyirsən sən. Araq içməyin bir dərddir, yalan danışmağın ikinci dərd. Araqla da dua eləmək bilmirəm, o hardan çıxır. Araq əlində dua eləyir. Allah belə, ən pis günümüz deyir, belə keçsin. Bundan görürsən, pis günün var sənin. Mətləb, insan üçün bundan pis gün təsəvvür oluna bilər. Səni bu cür alladınlar, mən sadəcə sənə olan şey deyirəm. Bəs onda niyə qanımız qaraldı ki, həyat bir şey verir, bir şey alır, yaxşılığın yanında pisliyi var filan filan. Mənim sözüm budur ki, dinin sözü budur. Sən dünya ilə hal tapma ki, dünya ilə hal itirəsən. Sən halvı başqa yerdən tap, o zaman heç bir şey sən halvı körləməyəcək, əksinə daha xoş yaşayacaqsan. Sənə kim demişdi ki, bu hisslər, bu hadisələrə bağlan ki, yuxarı aşağı düşdüyüzə sən də yuxarı aşağı düşəsən. Sənə kim demişdi? Sənə kim bunu öyrətmişdi? Adama deyir ki, dəyişkən şeyə könül bağlama. Bilsən, niyə? Bu dünyada dəyişir hər şey, sən də dəyişirsən. Halumba belə olur, o kardiogramada baxsana, yuxarı aşağı yuxarı. Belə yaşamaq olmaz. Çünki bu dünyanın həqiqəti qeyri-sabitdir. Qeyri-sabit bir şeyə könül bağlayanda əhvalın qeyri-sabit olacaq. Adam var, qeyri-sabitdir də halı. 5 dəqiqə qabaq sevinir, 10 dəqiqə sonra yerə görsən. Qəm çəkir, ah çəkir. 5 dəqiqə sevinir. Çünki qeyri-sabit bir dünyaya meyllənib, bağlanıb. O da səni qeyri-sabit hala salır. Amma sən Allah dəyişən deyil ki, fəlsəfədə oxuyuruqda, Allah sabitdir. Allah sabitdir. O sabit şeyə bağlananda sən də sabit halda olursan. Sabit hal nə deməkdir? Durğunluq, xeyr. Sabit yüksələn xətlən şaddıq. Belə-belə yox. Sabit bir xətlən yuxarı, sevinc yuxarı qalxa-qalxa-qalxa-qalxa gedir. Diyanmır. Sevincivi ondan alırsan, ləzzətvi ondan alırsan, o da sabitdir, dəyişkən deyil, sənin də halın sabit və yüksələn xətlən inkişaf eləyən haldır, sevinc halıdır. Bunu da çox demişəm ki, istəyirsiniz biləsiniz kim cənnətdə olacaq?
Kim ahirette çok lezzet alacak? Bakın dünyada kim çok lezzet alır, ahirette de çok lezzet alacak. Bu da sade kaydadır. Dünyanın ahiretin içindedir. Ne kadar ahnale içinde, zehrimar, az zehrimar içinde yaşayırsansa ahiretinde berbattır. Böyle müeyyen edin. Ne kadar lezzetlidir hayatın, bir o kadar orada da daha lezzetlidir. Ne kadar hoşdursa bir o kadar da orada daha hoşdur. Bu çetin dünyada başka alemden lezzet almak hünerdir, lazımdır. Mənəvi nimetler böyle değil, hayatta saxlayın. Dünya necə dedi, birini verirse birini alır. Mənəvi nimetler böyle değil. Mənəvi nimet elde elədinsə, o demek değil, başka səhvindən çıxır xeyir. Hamısını verə bilir sənə, onun gücü var. Birini verəndə obrisini almırlar. Ama dünya böyle. Görürsən ki, elçi gəlir bir qıza, deyir, bizim səviyyəmizə uyğun adama. Vereceği bunu.